çok sağ ol. Var olsun. Elçi buyurun. Ehlim maşallah. Allah böyle bir ifade var. Bap balaca boyu var. El dolusu toy var. Maşallah. Var olsun. Allah saklasın. Röşen, toya gelme bir süre diyor. İştirak etmeyi lazımdı. Bunu da kazanmak lazım. Geçen iştirak edin. Çok sağ olun. Balalabızın toyunda Ragıp Yazı zahşını kaytarsın. Atanın borcudur Kerbalay'ı. Toy elesin evlada. Vay o günden ki bir gün. Atanın borcu ola evladı. Ragıp bugün atalı borcu yerine getirir. Allah bütün atalabı güzel günü kısmet eylesin. Amin. Yol versin zahmet olmasın.
Elçin yaralım elçin. Allah olsun. Elçin alkışlı zahmet olmaz. Ehlim alayı, zavri. Kerbala elçin. Onu elçin. Hele çok sağ ol. Elda, gayet ala. Çok sağ ol. Ezra'm çok sağ ol. Miri. Miri Dağlı çok sağ ol. Anan Nardaran'da okuyup imtihan verip. Maşınla ben getirmişim. Nardaran'da okumak çetin okuyup. Çopal yakşı okuyup. Anan. Meşokla gelmiş pulla. Ne ola hamının mekanı serkü yer olaydı. Ne ürek ediydi teşviş, ne göz intizar olaydı. Her ozağla toy bu saati bir yeydi kainatı. Allah ozağla avlu toy nişan kısmet eylesin. Rövşen alkıştı, Rövşen Ragıp oğlu. Bir sebep var bu ziyafette. Sebepsiz de değil, hamlıkla gelmiş. Biz bura tebrikle mübarek bade. Toylar olsun ocaklarda, körpe gülsün ocaklarda. Meclisteki konaklarda amin desin. Allah özü hayır versin. Allah Rövşen özü kime Allah'tan kılabilir. Musiki bir gıdadır bedene, ehsen olsun onu güzel ifade. Analog olmaya selat kamıdır, Rehman. Alkışlığın zahmet olmasa. Oradan analog olmuyor. Thank you.
Neçil Məhməd Bağır müəllimlə bir yerdə işləyiblər, unutmur. İndi o yoxdur, Rəhman var, Allah saxlasın, maşallah, qəşəkdir. Məhərrəm əli, toy xoşluğu gəlir, hər yerin bir adəti var. Çox yerdə qalmayan adəti bilə saxlayıb. Bəzənib xonçalan oğul qəmfi, şəm də yanıb. Adətdir bizdə deyərlər, bəxtin ağ olsun təzə bəy. Bəzim ötür məclisə cami, bundan feyz alsın məclis adamı. Atalı, analı böyüsün hamı, qismətlər Allahın rızasındadır. Məclis əcəb zövq səfasındadır. Ey bəşər aləminin sadə nəcib övladı, gəlişin bu cahan mülkünə çox əladır. Az pəsirət gözünü gör, bu necə dünyadır. Dəmbədəm sal yadına xəlq eləyən ustadı. Bu yolla kama yetib, mətləbə şayan olasan, hələ ondan da əzəl sən gərək insan olasan. Nəzər et, möcüzədir can təpədən dırnağa can. Bunu ispat edir insan əl-əyaq barmağa can. Bəşər evladına ehsan edilən hər təqdir, düşünən kimsələrə etməyə bilməz təsir. Sonsuz idraka müəssər olan Allah gör bir necə tənzimləyib orqa nəzələ oynağa can. Nəzər et möcüzədir can təpədən dırnağa can. Kamil ünsürlər ilə elmişvardır bədənin. Hər bir amilliyi çox cazibədardır bədənin. Turş, acı, şor və şirin mayesi vardır bədənin. Həm də damarlarda axır qan piyə bənzər, yağa can. Nəzər et möcüzədir can təfədən dırnağa can. Bunu ispat edir insan əl-əyaq barmağa can. Var olasız. Ehtiram, bir dənə burada bitirdə nə olar? Dil qəzəli, oxumuş bu gün? Nə olar, bir dənə oxudum. Oxu, yox, oxa. Uşaqlığa oxudurumuz oldu. Nəzət oyunu, bir dənə Rövşənə alqışdır məhəllə uşaqları. Sizin üçün olsun. Toy gərək insana xoşunu qalsın. Həm də neçə illər toydayam, toy sahibi necə adamdır, toy deyil olur. Bax, bu kişi ilə zapravkada görüşmüşəm. Mənə havaya benzin verib. İndi vermir, nöş vermirsən. Çəkiliş gedir, ay da da da, mən gedə bilərəm evə. Mehriban olaq, mehriban olaq. Əgər insan isən, insan kimi sev insanı gəlir. Əgər insan isən, insan kimi sev insanı. Xaliqin bəndəsinə bax bu cürdür fərmanı. Laf tutaq səndə ola hər mərəzin dərmanı. Elimdə ya tutasan mərtəbəyə luğmanı. Təxti izzətdə ya ki Süleyman olasan. Hələ ondan da əzəl, sən gərək insan olasan. Bu gözəl insan Raqibə alqışlayır. Raqib! Supermarket toy. Təqribən 1000 nəfə adam vardır bunun. Eytiram, buyurun, toy sahibi, bizə deyil, ulaq lazım, ulaq lazım. Afardı getdin, rəyhan bağban, afardı getdin, canımı canan, afardı getdin, dərmanı loğman, afardı getdin, rəyhan bağban.
Satabilmez
dünəydən başa düşdü Sən nazilə bir sözdə dünəydən başa düşdüm Əğyarə yolan meyli bütün ham başa düşdüm ay bala Vahhi mənim Rəhman əmin elə bir şuurə gətirdi dünyada nədir Gözəl sənətkar, yaxşı sənətkar başa düşdü Nadan nə bilin Eşq, məhəbbət nə deməkdir Nadan nə bilin Eşq, məhəbbət nə deməkdir Heç vaxtı kömürçi Ləhlilə gövhər satan bilməz Ləhlilə Gövhər satan bilməz Kompanyon İnsanda nəcabətlə onun Əsli gərək deyəm Ayran nə qədər qalsa da qayman tutan bilməyə Kəsdən ey uzaqlaşmaq olar Nəcib olsan evlan Olan fərsiz onu Heç gənc ata bilməz Evlad ola fərsiz onu Heç gənc ata bilməz Daim ey Anadan gəlmə şirin olmalıdır dil Gər olsa acı Heç kəs ona qən qata bilməz Bakı Bakın elə bir dürrü yaran Xən səni sevsin Xən sevsə sənətkarı ona Batan bilməz Xəl sevsə sənən Yar yona yey Dan batan bilməz Allah rəhman Zərgərlər bilər sənət qədriyəm Sənət sevənlər bilər Nə bilər hər divanə bala Musiqi elmini, muğam elmini duyan insana ölüncə Nə dəva, nə dərman gərək Musiqi elmindən Muğam elmindən kənavr insana göz olsun hər zaman Bir loğman gərək göz olsun Hər zaman bir loğman gərək Hər bir kəsin var bin kəsin Hər bir kəsin var bir kəsin
Mən bin kəsin yox kimsəsin mən bir kəsin sən sən kəsin ey kimsəsizlər kimsəsi ayəm Kimlər gəldi, kimlər getdi bu dünyadan, bu dünyadan Kimlər gəldi, kimlər getdi bu dünyadan, bu dünyadan Arif olacağım etmə bu dünyadan, bu dünyadan Arif olacağım etmə bu dünyadan, bu dünyadan Təşrif buyurduq, söz aldıq, ürəyimizdən gələn sözünə feyziyab olduq. Aqsaqqal Allah sizə ömür versin. Röşən, toyun mübarək olsun. Yaxın gəl zəhmət olmasın. Deyir, ata oğulundan yol gedir, ata oğula sual verir. Oğul sən gürdüsən, yoxsa mən? Oğul fikirləşmir, cavab verir. Deyir, aytə mən. Bir az addımlayır, biraz fikirləşir. Atada bir istər istəməz fikir yaranır. FIFA. Sualı bir də təkrar edir. Deyir, oğul, sən gürdüsən, yoxsa mən? Oğul bir də deyir ki, ayta mən. Üçüncü dəfə biraz sualda qərəz yaranır, biraz hiccə yaranır. FIFA. Əlin oğlun kürəyindən çəkir, biraz da hiddətlə soruşur. Oğul, sən gürdüsən, yoxsa mən? Oğul bu səfər cavab verir, deyir, ayta sən. Ata istər-istəməz təzüblənir, sual verir. Deyir, necə oldu? İki dəfə sual verdim, sən gürdüsən, yoxsa mən? İkisində cavab oldu ki, ayta mən. Üçüncüdə cavab verdin ki, sən gürdüsən, ayta. Oğul müqabilində cavab verir. Deyir, nə qədər ki, sənin kürəyin mənim əlimdədir, ən gürdüsü mənəm. Allah sənin kürəyi həmişə oğluvun, əlvi həmişə sənin kürəyi oğluvun kürəyində eləsin. Oğlun həmişə gücdə olsun. Gözəl yoldaşdır, gözəl kollektiv üzvüdür. Səni təbrik edirik, aqsaqqal. Yəni, bugün bu kollektiv üzvləri bu məclisə təşrif buyurubsa, Röşənin timsalında birbaşa bunun, elə deyə də, sağ olun sizin boynunuza düşür. Sağ olun, var olun, feyziyab olduq, xoş oldu bizlər üçün. Minnətdarıq. Burada sigaret qutusu gördüm, babun cibində. Röşən, gerə at olasan, sonra biləsən ataları nə çəkiblər? Bir kilo yoxsa ki, mal vurub çəkir. Bir dənə mahnı
Eytram oxusun, elə onunla da gəlin. Olar? Hə, buyur Eytram. Gözəl bağım var idi, xoş növrağım var idi. Gözəl bağım var idi, xoş növrağım var idi. Gəlib gedərdi dostlar, zaval sağım var idi, var idi. Gəlib gedərdi dostlar, zaval sağım var idi, var idi. Aleyli, leyli, leyli, yanlara saldı meyli. Aleyli, leyli, leyli, yanlara saldı meyli. Aleyli, leyli, aleyli, aleyli, leyli. Aleyli, leyli, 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 leyli. Bağda yarış var idi, salam melek var idi. Bağda yarış var idi, salam melek var idi. Bağdaları kurtardı, salam melek kurtardı, kurtardı. Bağdaları kurtardı, salam melek kurtardı, kurtardı. Leyli, leyli, ya leyli, yanlara saldı meyli. Aleyli, leyli, leyli, yanlara saldı meyli. Aleyli, leyli, aleyli, aleyli, leyli, aleyli, leyli, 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 leyli. Röşen de bula gider. Nasıl burada? Ha, toy ha devam edin. Ha. Röşen'i alkışlayın. İnsanlar arasında en aziz şahs dostu olmayandı. Ondan da azizi dostu olup onu itirerler. Röşen dostlar. Tebrik ellem. Meydana davet ellem. Bakılı Balsiyam Süleymanı Heyva Gülü ya da Svetok Aybı. Ya da Heyva. Miri bir tane dostlar hakkında. Beyimizin dostları. Bir hava çal oynamak isteyen var. Röşan. Bir de Röşan dostları da. Ragıp. Demişim bak Ragıp kaseti yazıl. Beyin dostları. Düet burada mı sende? Bunlar rahat olma. Bu el bir sarpaya değil burada. Bu el toy sahibi. Buyurun. Beyin dostları bir tane ifade edin. Köyüne bakı.
dostları səslənir ya Allah. Səhmət çəkir, yolu uzun yolları Hər biri səhmət çəkir, yolu uzun yolları Xoş buyurun, xoş gəlib, qazı bəyin dostları Xoş buyurun, xoş gəlib, Rövşənin dostları Bəyin, bəyin dostları, Rövşən bəyin dostları Bəyin, bəyin dostları, Rövşən bəyin dostları Xoş buyurun, xoş gəlib, qazı bəyin dostları Xoş buyurun, xoş gəlib, qazı bəyin dostları Hyundai Sonata'da bir tane yol versin, kesme isteyenler var. Reşat'ın toyunda, Obursu Karşı toyunda, özür istedim. Bunun anası bir sipariş vereyim, yadımdan çıkıp. Daha küreğimde oklu olsun, süpürgün sınıf. İndi haş eyle, bir günler sözde koymayın, oklu uza susun. Düzdür, almıyorum, yalnızca gelin götürüp gelin. Bir de ehlimanın siparişi var, yoldaşımın, bunun anası. İcaz verin bir de onu okusun. Thank you.
zalli neylere mal mülkiye kanmalı tehtü tazi neylere ilk beram ben seller aydı sende zalli neylere kanmalı mülkü malı tehtü tazi neylere gecəni gündüzə qatdım gəldim mən
kazandımsa fena mülkünden dert oldu mene. Ne kazandımsa fena mülkünden dert oldu mene. Bu günah dolu yükü çiğnime çattım geldim. Bu günah dolu yükü çiğnime çattım geldim. Aşık zarım berba fenzeleni
bağlama ay bəlba bəlba pəncərəni bağlama ay bər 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 bax mən gedirəm ey ağlama yandım aman bər bax mən gedirəm ağlama yandım aman bər bax gedin yenə gələ öyləm ay bər bax Səsləmə yəni Əşqə yorundi
sesiyle kudralı gelsen gel dönerim gelsin şere seçsen bala seslenmeyin ya kunal şul ya uzan nere yol şul ya da da Sen bala sesleme öni Gönlene gel deşere Seki sen sesleme Ay deli Ceylan Ben sana kurban Ay deli Ceylan Ben sana kurban Çok bu şekilde Bu hicran çok mu çekece Şöyle bu hicrane yollarımı Şehir akşam gözle de mayın Sen sevmenim ömrü günüm olma vefası Yollarımı şehir akşam gözle de mayın Sen sevmenim ömrüm günüm olma vefası Opel 005 Mercedes 182 Opel 005 Mercedes Etram çok sabahlı da bu uşaq. Bir tane duet klarnetləri. Yaman çok sağ olun. Thank you.
Thank you.
Röşa Bey'in dostları. Gelin bir beş daha da oynuyor. Sonra maç vuray. Gelin. Kim oynayacak? Harda oynuyor oynasın. Thank you.
bana həyətə gedəcək. Beyin yaxın dostlara gəlsin, tonqalı qıranda oynayacaq. Bir də vağzalı çağır. Altında yanık evde yandı.